Salam değerli izleyiciler, zähmet olmasa videonu beğenip kanala abone olun. Reylerde Xankendi Azerbaycandır yazın. İranın şimal-qərbində İranın Azerbaycanla sərhədində Sepahın keçirdiği hərbi təlimler İsrail'e həlledici cevab oldu. Konkret Az İrna'ya istinadla haber verir ki, bunu İran parlamentinin deputatı Məhəmməd Səfa edib. Onun sözlerine göre Sepahın təlimleri İsrail'in Azerbaycan ve Mərkəzi Asiyadaki təsirine, eləcə də İrana karşı hansısa hile planlarına cevab idi. Deputat İsrail'in Azerbaycan'da mövcudluğuna toxunub. Siyonistler bununla İslam Respublikasının Mərkəzi Asiyadaki təsirini zəiflətməyə çalışırlar. Amma heç vaxt uğur kazana bilməyəcəklər. Səfayı vurğulayıb ki, İran Cənubi Qafqaz regionunda beynəlxalq sərhədlərdə hər hansı dəyişikliklə razı olmayacaq. Sərhədlərin dəyişdirilməsi İslam Respublikasının maraqlarına ziddir. Ona görə də İslam Respublikası bu dəyişikliyin qəti əleyhinədir. Bu təlimlərin bədxahlara mesajı budur ki, İslam Respublikasının mənafeyinə xələl gətirən istənilən hərəkət düşmələrə baha başa gələcək. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.